Baku Tel 2019 25-ci Azərbaycan Beynəlxalq Telekommunikasiya, İnnovasiya və Yüksək Texnologiyalar sərgisi davam edir. Sərgiyə bu gün də böyük maraq olub. Ölkəmizdə İKT sektoru iqtisadiyyatın əsas prioritetlərindən biridir. Əminliklə deyə bilərik ki, bu sahədə böyük nailiyyətlər əldə olunub. Həmçinin iri həcmli xarici investisiyalar cəlb olunub. Sərgidə dünyanın 23 ölkəsindən 238-dən artıq şirkət nümayəndəsi iştirak edir. Bəli, açıqlanan statistikada onu deməyə əsas verir ki, bugün Azərbaycanda İKT sektoruna xarici beynəlxalq şirkətlərin də marağı kifayət qədər böyükdür. Bu sayədə xarici şirkətlərin Azərbaycan bazarına daxil olması, İKT sektoruna investisiya yatırmasından təbii ki, ilk növbədə ölkəmiz qazanc əldə edir. Ona görə ki, ixtisaslı kadrların hazırlanması prosesi daha da sürətlənir və nəticədə bugün Azərbaycan xüsusilə innovasiyalar sahəsində nümunəvi ölkələrdən birinə çevrilib. Xüsusilə vətəndaşların dövlət xidmətlərindən istifadəsi ilə bağlı mütəmadi yeniliklərlə rastlaşıraq. Artıq vətəndaşlara elektron qaydada təqdim edilən arayışların sayı da artırılır. 6 növ arayışı biz elektron formada vətəndaşların istifadəsinə təqdim edirik. Bu arayışların sayı ilin sonuna qədər 15-ə çatdırılacaq, növbəti ildə isə 30-a çatdırılacaq. Bizim bununla da planımız ondan ibarətdir ki, vətəndaş istədiyi növ arayışı Nazirliyin elektron sistemindən, sosial internet portalından əldə edə bilsin, artıq heç bir qurumumuza müraciət etməsin. Yeri gəlmişkən, vətəndaşlar Baku Tel sərgisi müddətində buradakı Dost agentliyinin stendinə yaxınlaşaraq, yaşayış yeri üzrə məhdudiyyət olmadan xidmətlərdən yararlana bilərlər. Biz burada Dost agentliyinin stendində hər bir vətəndaşa, hər bir Azərbaycan vətəndaşına yaşadığı ünvandan, qeydiyyatından asılı olmayaraq bütün dost xidmətlərini göstəririk. Yəni, bizim ilk dost mərkəzimizdə yalnız Yasamal və Səbai rayonunda qeydiyyatda olan insanlara xidmət göstərilirsə, burada, bu sərgidəki stendimizdə hər bir vətəndaş yaxınlaşaraq, qeydiyyat ünvandan asılı olmayaraq bütün xidmətlərdən yararlana bilər. Bu xidmətlərin elektronlaşması təbii ki, ölkədə İKT sektorunun inkişafından xəbər verir. Bu sahəyə yatırılan sərmayənin əsas məqsədi isə əhalinin xidmətlərə əl çatanlığının artırılması və rahatlığıdır. Bizə olan tapşırıq ondan ibarətdir ki, Azərbaycanda xüsusilə də asan xidmətdə vətəndaşlar tərəfindən aktiv istifadə olan xidmətləri biz elektron mühitə qədər, rəqəmsal mühitə gətirək və bunların ən bariz nümunələrindən biri reaktivlikdən proaktivliyə keçiddir. Yəni, reaktiv asan xidmətə vətəndaşlar müraciət edib, şəxsiyyət vəsiqələrini, pasportlarını və sürücül vəsiqələrini və etibarnamələrini necə ki dəyişdirirlər. Proaktivdə isə onlar müraciət etmədən dövlətin vətəndaşlara xidmət göstərməsini özündə əks etdirir. Elə bunun nəticəsidir ki, əvvəllər Azərbaycan şirkətləri xarici şirkətlərlə, xarici dövlətlərlə əməkdaşlıq etməkdə maraqlı idisə, artıq günün reallığı dəyişib. Bugün xüsusilə nüfuzlu dövlətlər Azərbaycanla əməkdaşlıq etməkdə maraqlıdırlar. Bizə üçün çox böyük hal-hazırda bu sərgi önəmlidir, əhəmiyyətlidir. Səbəb ona görə ki, bugün biz digər xarici şirkətlərlə tanış olaraq və Azərbaycanın IT üzrə inkişaf üçün biz müzakirələrimizi, mübahisələrimizi və o sahəsində ümumiyyətcə prezentasiya eləmək üçün çox gözəl bir şərait olur ki, bir xarici şirkət biz bunlarla şeyr eləyək, yəni paylayək öz xidmətlərimizi. Baku Tel 2019 25-ci Azərbaycan Beynəlxalq Telekommunikasiya, İnnovasiya və Yüksək Texnologiyalar sərgisi dekabrın 7-sinə dək davam edəcək. Yusal Qaraca, Urfan Əliyev, Xəbərlər.